İcbari tibbi sığorta istər əhali, istərsə də tibb işçiləri üçün çoxdan gözlənilən bir mövzu idi. Çünki icbari tibbi sığorta olmadan keyfiyyətli və geniş bir tibbi xidmət göstərilməsi qeyri-mümkündür. Bu layihənin tətbiqi nəticəsində biz əhaliyə daha keyfiyyətli bir xidmət göstərməyi düşünürük. Çünki bildiyimiz kimi, bir çox hallarda pasientlər tibb ocaqlarına ya gecikmiş vəziyyətdə, ya da ki, ağırlaşmış vəziyyətdə müraciət edirlər və bunun da təbii səbəbləri var. Bir çox hallarda maddi problemlər bu sıxıntıların altında yer almaqdadır və tibbi sığortanın təşkili nəticəsində artıq bu kimi problemlər aradan qalxacaqdır və pasientlər öz sağlamlığını, həkimlər öz müalicəsini düşünəcəklər. Bu da nəticədə həkimin nüfuzunun artmasına gətirib çıxardacaqdır. Əhalinin sağlamlığı, tibb işçilərinin məmnunluğu bizim üçün vacibdir. 1 yanvar 2020-ci il tarixindən icbari tibbi sığorta qüvvəyə minir. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi.